arxada qaldı. Artıq bundan sonra quruculuq işləri başladıqdan sonra cənab prezidentimiz çoxlu layihələr, əmrlər verib, istər Türkiyə, istər İtaliya şirkətləri Qarabağı biz cənnətə, Gülüstana çevirəcək inşallah. Biz mart ayında bu layihəni başlayanda düşünmürdük ki, bu qədər layihə aktual olacaq. Yəni ki, bilmirdik ki, müharibə baş verəcək, biz torpaqlarımızı azad edəcəyik. İndi elə bil ki, bu sentyabr 15-dən biz başlamışıq layihəyə. Layihənin, o deyim ki, ilk dəfə onun xəbəri mənə qalib gəlməm haqqında biz ki, dörd layihə İsmail rayonunda qalib gəldi. Bir də mənim layihəmdir. Görkəm müəllim məni zənglədirdi, təbriklədi. Yəni ki, biz də ikinci dəfə elə bir ki, qalib müəllim bunu mənə dedi. Onun ki, məktəbin çox nailiyyətləri var. Qəhrəman məktəbdir. 700 balı var. Prezident təqaüdü olan, prezident təqaüdü olan yəni şagirdlərimiz var orada, tələbələrimiz var. Ancaq bu layihələrdə biz geriləmə vardı. Burada da biz qalib olduq demək. Mən çox sevindim və o da mənim sevincimə şərik oldu. Sentyabrın 15-dən sonra biz başladıq. Bir başlamamışdan əvvəl mən təhsil şöbəsinin müdürü deməli Rövşən müəllimlə söhbətlədim. Biz deməli bu məktəblərlə 7 məktəb arasında olacaq bir iş qurmalıyıq, əməkdaşlıq qurmalıyıq. Rövşən müəllim də orada əməkdaşlıq etmək üçün təhsil şöbəsinin əməkdaşlığı orada etdi, o koordinasiya etdi. Ona indi mən söz verəcəm, siz onu yaxından tanıyarsınız. Bizim bütün təlimlərimizdə iştirak edib, o barədə mən sizə söz verəcəm. İnşallah. İndi isə birinci olaraq bizdə burada İsmail rayon İcra Hakimiyyətinin nümayəndəsi, şöbə müdürü burada iştirak edir. Gülnara müəllimə Mirzəliyeva var. Xahiş edirik Gülnara müəllimə. Buyurun, sözünüzü sizə eşidirik. Buyurun, dinləyirik sizi. Əsgər müəllim, çox sağ olun söz verdiyiniz üçün. Mən də öz adımdan, rayon icra hakimiyyəti adından sizin hər birinizi salamlayıram. Təhsil Nazirliyinin əməkdaşına, başda qalib müəllim olmaqla hər birinizi salamlayıram və bundan sonraki işlərinizdə hər birinizə uğurlar arzulayıram. Biz hər birimizə məlumdur ki, ötən il bizə qələbə ili kimi yaddaşda qaldı. 44 günlük müharibə bizim üçün böyük əzmkarlıq, böyük qələbəni nümayiş etdirdi. Bu, Cənab Prezidentimizin dəmir yumruğu və müzəffər ordumuzun qüdrəti sayəsində başa gəldi. Düzdür, şəhidlərimiz oldu, qazilərimiz oldu, amma buna baxmayaraq o şəhidlərin qanı bahasına biz o torpaqlarımızı geri qaytardıq. Artıq biz torpaqlarımız işğal altında deyil, özümüzün oldu. Əsgər müəllim düz vurğuladı ki, artıq da biz o torpaqlara erməninin əlinin altında, ayağı altında kimi baxmayacağıq. Artıq o torpaqlara bizi qovuşdurdu bizim müzəffər ordumuz. Mən Allahdan o şəhidlərimizə rəhmət diləyirəm, valideynlərinin qarşısında baş əyirəm və qazilərimizə də can sağlığı arzulayıram. Layihəyə gəlincə isə vurğulamaq istəyirəm ki, bu qələbədə də bir onu ilk olaraq qeyd eləmək istəyirəm ki, bizim müəllimlərimizə də təşəkkür düşür. Demək, biz torpaqlarımız işğal olunanda hər birimiz biz gənclərin üçüncü, dördüncü sinifdə belə oxuyurduq. Biz gənclərə təbliğat nəticəsində, müəllimlərimizin gözəl təbliğatı nəticəsində aşılandı ki, bizim düşmənimiz kimdir? Həqiqətən də bizim gəncliyimiz, bizi təbliğ edən müəllimlər, bizim gəncliyimiz işğaldan azad olmuş torpaqları xilas elədi. Çünki bizə müəllimlər çox güclü təbliğat eləmişdi. Layihəyə gəlincə onu demək istəyirəm ki, nə yaxşı ki, bu təbliğatımız davam edir. Bu yetişən gənc nəsil də bu təbliğatla getməlidir. Onlar unutmamalıdır ki, həqiqətən düşmənimiz hiyləgərdir, qəddardır.
satqındır, yalancıdır və biz heç vaxt ermənini kölgəyə sala bilmərik. Düzdür, qorxaqdır, amma hiyləgər. Buna görə də yetişən gənc nəsil bundan sonraki nəsilə də maarifləndirməliyik. Düz formada təbliğat gedir və bu belə də olsa daha yaxşı olur. Onlar daha doğrusu daha yaxşı olar. Çünki bizim uşaqlarımıza bu vacibdir. Onların körpə beyinlərində biz yetişdirməliyik ki, həqiqətən bizim qüdrətli dövlətimizi bu uşaqlara əmanət etmək üçün. Layihəyə görə Əsgər müəllim, sizi ilk olaraq təbrik edirəm. 6 saylı məktəbin uğurları hər birimizin gözü qarşısındadır. Və hər bir müəlliminə təşəkkür edirəm. Çünki onlar çox ürək yananlıqla bu layihələrə qoşulur və vətənin təbliğində öncül yerləri tuturlar. Mən vaxtınızı çox almaq istəmirəm və bundan sonraki işlərinizdə hər birinizə uğurlar arzulayıram. Daha geniş, daha gözəl layihələrdə görüşmək ümidilə. İnşallah, ümid edirəm ki, pandemiya bitər, biz daha canlı, daha yaxından görüşərik və bu təqdimatları daha canlı görərik. Çox sağ olun, Əsgər müəllim. İnşallah olun. Gülnarə müəllim. Məlumatını bildirim ki, bizim məktəbin yetirməsidir. İki ali məktəb qutarıb. Onun evladı da burada iştirak edir. İndi onu da siz görəsiniz. Çox gözəl evladı var. İki qardaşı da demədi. Ancaq iki qardaşı da onun bu dəqiqə zabit kimi orada xidmət edir. Vətəni qoruyur. Yəni bu məlumatı sizə bildirdim. İndi isə sözü mən özüm də gurur hissi keçirdirəm ki, bu qələbədə mənim qardaşlarımın da rolu böyükdür və siz bunu vurğuladınız. Buna görə təşəkkür edirəm. Çox sağ olun. Sağ olun. Sağ olun. Siz də sağ olun, var olun. İndi isə təhsil şöbəsinin nümayəndəsi burada iştirak edir. Rövşən müəllim qatılmalı idi, ancaq onun vacib çox işi oldu deyən, Bakıda oldu deyənə qatıla bilmədi. Ola bilsin, sonra da qatılar. Ancaq təhsil şöbəsinin nümayəndəsi burada iştirak edir. Onlarımız bizim təlimlə, bu koordinasiyanın, bu 7 məktəb arasında yəni yaradan şəxsdir. Çox vətənpərvər insandır. Şair təbiətli bir insandır. Bu müddətli təhsildə öz sözünü demiş bir insandır. Mən onun hər dəfə çıxış edəndə, onun şeirləri qulağa asanda valeh oluram. Çox məzmunlu, elə belə söz yığınağıdır elə. Əməli əsr dil ədəbiyyat müəllimi. Bu Rəna müəllimədir. Mirzəli. Rəna müəllimə, söz sizindir. Buyurun, sizə işləyək. Çox sağ olun, Əsgər müəllim. Mən minnətdaram bugün və ürək sözlərimi dinləmək istədiyinizə görə. Mən minnətdaram burada iştirak edən başda Qoşqar müəllim olmaqla digər vətənpərvər insanlar ki, həmişə sizlə birgə olublar, bizlə birgə olublar. Qalim müəllim, sonra Gülnarə müəllimə və 7 məktəbin təşkilatçı müəllimi. Yəni, o siz əgər dirijor olmuşsunuzsa, o 7 təşkilatçı sizin ansamblınızda ən gözəl ifaçılar olublar. Və bu da təbiidir. Yəni, əvvəlki dövrlərin hamı ilə biz tanışıq. Tədbirlərimizdə, rayon tədbirlərimizin əgər nidan nöqtəsini sizin uşaqlar qoyurdularsa, digər məktəblərin də öz tövbələri vardır. Və sizin bu layihənizə qədər elə bil ki, bir vətənpərvərlik məktəbi keçmişdilər. Və ürəyimizcə olan bir layihə gəldi. Siz də təhsil şöbəsinin müraciət elədiniz. Rövşən müəllim başda olmaqla hamımız onu o qədər alqışladıq ki, çünki bu vətənpərvərlik bizim xalqımızın canında, qanındaydı. Və həmişə boynu bükülü qaldığımız bir müddətdə siz elə bil ki, gözəl bir ideya irəli attınız və həvəslə bu ideyaya qoşulduq. Məqsəd nə idi? Yəni, qarşıda duran əsas məqsəd o idi ki, məktəblərimizdə təhsil alanların vətənpərvərlik hissini gücləndirmək üçün teatrdan istifadənin təşkil edilməsi və dramaturgiya yolu ilə şagirdlərə vətənpərvərlik hissinin artırılmasıdır. Elə bil ki, bu layihənin ayağı sayalı oldu.
Biz elə cəmi bir 10-12 gün başlamışdıq ki, həvəslə başlamışdıq ki, deməli, birdən-birə müharibə xəbərini eşitdi. Əvvəlcə buna inanmadıq. Dedi ki, yəni, aprel döyüşləri olacaq, neynəyəcək, dünya buna imkan verməyəcək. Sən demə, selin qabağını saxlamaq olmazmı? Olmazmış. Və bu pedagogların yetirdiyi damla-damla qanlarına hopturduğu o qəhrəmanlıq hissi birdən-bir alova döndü. Elə bil ki, bütün dünyanı yandırdı. Bəli, mən varam, mən buradayam. Mən hər şeyi bacarıram deyərək haykırdı. Və sanki sizin layihəniz bütün Azərbaycana yaydı. Azərbaycan bir teatr səhnəsinə döndü. Qəhrəmanların səhnəsinə döndü. Və biz müəllimlərin, siz müəllimlərin, siz pedagogların, siz ziyalıların o damla-damla qanlarına yeritdiyiniz o vətənpərvərlik hissi cuşa gəldi və o selin qabağında, o vətənpərvərlik selinin qabağında heç nə durmadı. Və 30 ildən çox ürəyimiz ağrıya-ağrıya, sızıldaya-sızıldaya yaşadığımız belə bir arzumuz həyata keçdi. Belə bir nağıl idi. Hər kəndin, hər şəhərin alınması bir nağıl idi. Uşaqlar gülə-gülə canlarından, dünyada elə bil ki, insan canından artıq xəzinə yoxdur. Lakin bu canı uf demədən nakam balalarımız qurban verdilər. Bütün bunlar bugünkü necə deyirlər, o tərbiyənin nəticəsi idi. Hələ özləri doğulmamış Qarabağ müharibəsi başlanmışdı. Və hardan idi bu qədər güc, qüvvət ki, o uşaqlar gedib belə bir qəhrəmanlıq fövqündə duran, buna mən qəhrəmanlıq deməzdim. Bu super qəhrəmanlıq da deyil, bu möcüzə bir qəhrəmanlıq idi ki, elə bil ki, sanki sizin bu layihənin ayağı uğurlu oldu və bizə vətənimizi qaytardı, torpağımızı qaytardı. Buna görə də sizin kimi bir dirijor deyək, bu vətənpərvərlik yürüyüşündə bir dirijor deyək, sizlə birgə humanist Qoşqar müəllimin o humanist fikirləri, o gözəl təbliği fikirləri yeri düşəndə bizim Qalib müəllimin gözəl tövsiyələri bu layihənin həyata keçirilməsində böyük rol oynadı. Eyni zamanda bu şəhər məktəblərimiz ki, həmişə vahid bir yumruqda birləşib gözəl-gözəl tədbirlərin həyata keçirilməsində necə gözəl həyəcanla, necə gözəl vətənpərvərliklə qoşuldular və bu təşkilatçı müəllimlərə, yəni o məktəblərin dirijorlarına biz öz minnətdarlığımızı bildiririk. Eyni zamanda, yəni bu tədbirin xüsusən yəni birinci başlayanda o qədər mənim üçün çətin gəldi ki, hətta mənə bağışlayın, biraz yazılım gəldi ki, əsgər müəllim bunun öhdəsindən necə gəlacaq? Bu çətin zamanda məktəbdə uşaq yox, bir şey yox. Ancaq əsgər müəllim hər dəfə bizi heyrətləndirməyi bacardı. Necə bir işgüzarlıqla hər bir tədbiri təşkil eləməyi bacardı? İndi bu yüksəklikdən mən həqiqətən ona nətər deyim, bir əfsanə kimi baxıram ki, bacardı. Həm bizə tövbə verdi. Elə bil ki, bu ayağı sayalı oldu. Həm də deməli, bu gözəl bir layihəni uğurla başa çatmasında böyük əməyi olan bir ziyalı pedagogumuzdur. Və biz inanırdıq Əsgər müəllimin o işgüzarlığına. Ancaq bu səviyyədə, bu yüksək səviyyədə həyata keçirməsi hər birimizin ürəyindəndir. Çünki biz özümüz də yəni, müəllimik, pedagoguq, ziyalıyıq ki, bu işlər bizim ürəyimizdən xəbər verir. Və vətənpərvərlik hissi bütün dövrlər üçün aktual idi. Ancaq bu zaman üçün olan aktuallığı həqiqətən fövqəladə bir şeydir. Və uğurlu layihə üçün hər birinizə bir ürəyi böyük arzularla yaşayan bir insan kimi, bir vətəndaş kimi qarşınızda baş əyirəm. Və gələcək işlərinizdə o qədər böyük müvəffəqiyyətlər arzulayıram ki, artıq deməli növbəti layihələr Azərbaycanın bir gül kimi, bir çələng kimi açılmasına xidmət edən balaların yetişməsində sizin can sağlığı ilə əməyiniz çox olsun. Minnətdaram hər birinizə. Bir ziyalı kimi, bir müəllim kimi, bir vətəndaş kimi
Hamıza minnətdarlığımı bildirirəm. Çox sağ olun. Sağ olun, Rəna müəllimə. Çox sağ olun. Mən sizi bu layihədə daha yaxından tanıdım. Bir söz deməyəsə, güc birlikdədir. Mən əsgər mənim təkcə heç bir şey edə bilməzdim. Sizin sayənizdə bu məktəb klub rəhbərləri var. Onlar təyin edən məktəb rəhbərləri var. Onlar sayəsində. Və uşaqlarda olan o vətənpərvər ruhu sanki elə bil ki, bu layihənin uğurlu başa çatmasına nə xəbərdir. Ona görə ki, bu layihə tam siz dediyiniz kimi zamanda, vaxtında, bəlkə də ilk olaraq təhsil sistemində ilk olaraq bir məhsul biz üzə çıxartdıq, ortaya qoyduq. Bu, radio tamaşa idi. Bir əsgərin sücayəti tamaşası. Onu yaxşı biz canlı vermişik, baxıblar. Növbəti vermək üçün mən deməli Qoşqar müəllimə istərdim söz verəm. Qoşqar müəllimi burada iştirakçılar hamısı tanıyır. Ancaq təzə gələn yoldaşlar var, məktəb direktorları var. Qoşqar müəllim təhsil idarə etmək üzrə mütəxəssisdir. Qoşqar müəllim demək təhsil ekspertidir. Qoşqar müəllimin təhsili, yəni onun innovativ bütün layihələri tanınır. Qoşqar müəllim çox sadə insandır, gözəl insandır, çox məsuliyyətli insandır, sözündə və əməlində insandır. Mən belə insanlarla həmişə çox təəssüf ki, çox gec tanış oldum. 5-10 il bundan qabaq tanış olsaydım, əsgər müəllim, indi ki, əsgər müəllim olmazdı, biraz da irəli gedərdi. Qoşqar müəllim gözəl insanların sayəsində. Qoşqar müəllim bir də tamaşa hazırladıq. Mən həvəsləndirmək üçün uşaqları, deməli, 6 saylı məktəbinin komandası özləri bir tamaşa hazırladılar və onu mən Qoşqar müəllimə ötürdüm. Qoşqar müəllim deyir ki, bəs Mustafa, bəs Əfsanə, uşaqların bir-bir hamısının adını bilir, bir-birinin o fəaliyyətini bilir. Mən əhsan deyirəm sizə, Qoşqar müəllim. İndi sizə söz sizindir. Buyurun, fikrinizi bilmək istərdim. Çox sağ olun. Mən bu bizim İsmaillı şagirdləri ilə, müəllimləri ilə görüşdə həqiqətən də bir neçə dəfə oldu ki, emosiyalarıma hakim ola bilmədim. Bu gün də onlardan biridir. Həqiqətən Rəna xanım vurğuladı, elə bir dövrdə yaşadıq ki, səhnə qəhrəmanlarındır sözü həqiqətən özünə bir həyat tapdı. Və səhnə qəhrəmanların oldu. Səhnə qəhrəmanların olandan sonra həqiqətən geridə qalan o qəhrəmanlar da var. Onlardan biri də şəhid yaxınlarıdır, şəhid atalarıdır, analarıdır. Bir Azərbaycan dili müəllimi Nizami Adışirinin kiçik bir şeirini oxumaq istəyirəm. Bir titrəyən səsində, təngiyən nəfəsində, yarım qalan arzuların naləsi və yaşanmamış bir ömrün bumbuz qara daşdan yonulan son nida işarəsi, şəhid məzarı. Önündə boynu bükük, əyni sökük, əli qabarlı bir ata, üzü vətən xəritəsi. Saçlarının dümağ rəngi, vətənin başı qarlı dağları sanki. Baxışları tutqun, duman, gözləri yorğun dəniz, yanaqlarından süzülən yaşlar, həsrət yüklü yaralı arazım. Rəngin kimi qapqaradır alnındakı yazım, qəhər büküb belini yumaq kimi, kəpəz kimi paralanmış ürəyi, dimdik ayaq üstə dayanan, içindən quruyan çinar qaməti. Ürəyində sağalmayan dərdi, üzündəki dərin qırışlar da oğlunun can qoyduğu bədəsə. Üzündəki dərin qırışlar da oğlunun can qoyduğu vətən səngəri. Onun xatirələri, ayaq izləri, ömür adlı yükünü darta-darta, yer-yer o qırışlar arasında bu ata bəlkə oğlunu tapa, bəlkə hardansa boylana, qaçıb boynuna dolana və boğula-boğula göz yaşına üzündəki o qırışlardan keçib hər gün gəlir oğlunun məzarı başına. Eşq olsun sizlərə. Çox təşəkkür edirəm əsgər müəllim. Bu layihə həqiqətən
mənim həyatımda heç unutmayacağım bir layihə olacaq. Və həqiqətən də bu şagirdlərə də eşq olsun ki, bu layihənin öhdəsindən gəldilər. Ümid edirəm ki, Azərbaycan həqiqətən də həmişə qəhrəmanların səhnəsi olacaq. Və ümid edirəm artıq bir daha bizim şəhid tökməyə ehtiyacımız qalmayacaq. Və bizim şəhid kimi qəhrəmanlarımız həm məktəbdə, həm səhiyyədə, həm sənayədə, cəmiyyətin hər bir sahəsində, hər bir sferasında qəhrəmanlıq göstərəcəklər. O zaman həqiqətən də Azərbaycan əbədi, müstəqil, dövlətçilik ənənələrinə sadiq bir Azərbaycan olaraq qalacaq. Və bizdən sonraki nəsillər artıq həqiqətən qəhrəmanların qurduğu ölkənin vətəndaşı olacaq və qəhrəmanların qanı ilə islanmış torpaqlarda bəxtəvər, xoşbəxt yaşayacaqlar. Sağ olun, bu layihənin davamiyyəti biz şagirdlər, siz müəllimlərdən asıldı. Bu mənada fəaliyyətlərinizdə uğurlar arzulayıram, çox təşəkkür edirəm. Sağ olun, Qoşqar müəllim. Siz bizi də duyğalandırdınız. Ancaq sevincli günlər yaşayırıq biz. Yeni dönəmi yaşayırıq. O, sizin, mən Şahlar müəllimdən, professorla qulaq astım. Yeni, artıq 2020-ci il yeni dövr, yəni Azərbaycan üçün yeni dövrdür. Bütün dünya Azərbaycanı tanıdı. Azərbaycan tanıdı. Burada da biz birlik nümayiş etdirdik. Bu yolda sizə can sağlığı, uğurlar arzulayıram. Arzım budur ki, yeni layihələrdə sizinlə görüşək, inşallah əməkdaşlıq edək. İnşallah pandemiya qutarsın, üz-üzə, göz-gözə İsmailsiz dəvətləri, böyük auditoriyada, mədəniyyət evində deyəm, Heydərli fondu bizim məktəb yekunlaşır inşallah. Orada mı deyəm, biz sizinlə görüşək inşallah və bizim müəllimlərimiz də, cinlərimiz də sizin elinizdən aldığınız o potensialınızdan biz də bəhrələnərik inşallah. İndi isə sözü mən Azərbaycan əməkdar müəllimi, məktəbimizin direktoru Qalib müəllimə verim. Buyurun Qalib müəllim, söz sizə. Qalib müəllim. Çox sağ olun, Əsgər müəllim. Mən bugünkü istirahat günündə vaxtın ayırıb qoşulan qonaqlarımıza, müəllim yoldaşlarıma, həmkarlarımın hamısına, İcra Hakimin nümayəndəsi Gülərə müəllimə buradadır. Ona məktəb direktorlarını görürəm, Gündüz müəllimə, müavinləri görürəm, onlara öz dərin təşəkkür və ehtiramımı bildirirəm. Mən Qoşqar müəllimə keçən dəfə gördüm, tanıdım, sonra onun haqqında biraz da məlumat öyrəndim. Qoşqar müəllim bəşəri adamdır. Qoşqar müəllim bəşəri hisslərlə yaşayan bir insan. Təhsilə xüsusi bağlılığı olan bir insan. Yaxşı dost demiş. Qoşqar müəllim təşəkkür edirəm. Bizimlə burada bərabər iştirak etdiyiniz üçün bir daha. Və mən elə ilk əvvəldən demək istəyirəm ki, bu ermənilər üzərində, erməni dövləti üzərində bizim qələbəmiz tarixə qızıl hərflərlə yazılası bir qələbədir. Əvvəlcədən deyim, bütün şəhidlərin ruhu qarşısında, onların valideynləri qarşısında baş əyməyi bildirmək istəyirəm. Qazilərə Allah şəfa versin, Allah kömək olsun. Bizim bir hər bir işimizdə onların diqqəti bacardığımız qədər heç vaxt bizdən yan keçməməlidir. Və nə qədər ki ömrümüz var, biz o insanlara borçlu olmağımızı bildirməliyik. Nəinki şahidlərə, nəinki qazlara, hətta orduya gedib, belə deyək də, dırnağı qaramadan da evə qayda varsa, mən özüm və öz çox əziz insanlar bildiyim adamlara adından da deyə bilərəm ki, onlar qarşısında biz borcumuzu verib qutara bilməyəcəyik yəqin ki, onlara eşq olsun, o ata-analara eşq olsun. Bu yaralar qaysaq bağlayan şeydir, özdə qəlibədir. Ötən dəfə də dedim, qalib ordunun əsgərinin yarası, məqlub ordunun əsgərinin yarasından tez sağlar. Bax ki, sizək, müddət ki, sizək bu yaralar qaysaq bağlayacaq. Onda indi nə qədər ki, niskinli valideynlər var, onlar onda tarihdə yaxınları ilə, əzizləri ilə şərəf duyacaqlar.
onların bugünkü kələbəsinin böyüklüğünü onlar yəqin ki 10-15-dən sonra başa düşəcəklər, biləcəklər. Və övrətlərlə bayaq dediğim kimi fərqli, daha artıq fərqli edəcəklər. Əsgər müəllim, sizin bu təbrik edirəm başa çatmaq münasibətilə. Sizin haqqınızda yoldaşlar danışdılar. Ancaq mən deyim ki, bir kəllə deyəcəm ki, Əsgər müəllim fədakar adamdır. Əsgər müəllim elə doğulanda da onun adını elə Əsgər qoyublar. Bu mənim sözüm deyil, məndən əvvəl bir dəfə deyilib də. Əsgər qoyublar ki, o bu işə xidmət eləməlidir. Əl qoyduğu işlərin hamısında uğur var. İstəmədiyi işə əl qoymaz. Bacardığı işə əl qoyar həmişə və onun nəticəsində həmişə yaxşı olubdur. Həmişə məktəbə baş uzalı gətirən bir insan, rayon təhsilində baş uzalı gətirən bir insan və bu layihə ilə onu təsdiqləmiş oldu. Əsgər müəllimə sizə təşəkkürümü bildirəm. Bizim təhsilçilərimiz gördüyümüz şey həmişə bir qədər qoşqarmalıdır. Bunların adətləri də bu təhsil şöbəçilərinin. Bunlar bizi təriflədirlər, bizə çiğnimizə yük qoyurları. Bunlar elə belə demirlər o sözləri. Bir dəfə bir çox azı söz desələr, biz də nəsə bir cavab axtararıq. Həmişə bunlar bizə elə ki, görəcəyimiz işləri deyirlər. Gördüyümüz işləri yox, görəcəyimiz işləri deyirlər, danışırlar. Və Əsgər müəllim, mən bayaqlar biz sevindim ki, sənin yadından bir şey çıxıbdır. Danışmadın, demədin. Bizim Cünara Məmə bizim məktəbdə müəllim işləyib, Qoşqar müəllim. Bizim məktəbin şagirdi oldu. Onun iki qardaşı hərbiçidir. Onun valideynləri də məktəb işçisidir. Atası, anası da məktəb işçisidir. Məktəbə bağlı adamdır. Və onlar da hələ üzləri görməyiblər. Valideynlər hələ bunların qələbədən sonra da üzləri görməyiblər. Telefon danışmaqlarına sevinirlər, beləsə deyir. Allah qorusun. Mən bu ordumuzun şücaətdən möhtəşəm qələbəyə, bizim Ali Başkomandanın gördüyü işlərə biz də elə bir ki, ona getdikcə daha dərindən duyuruq, daha dərindən başa düşürük. Mən təkcə bunun bir torpaq iddiası kimi, torpaq qazanmaq qələbəsi kimi başa düşmürəm. Əslində elə bir ki, vaxt keçdikcə, zaman keçdikcə erməni dövlətindən iflasa uğramağı görürsün bu qələbənin arxasında. Dünya xalqlarının bu ermənilərə münasibəti görürsün bu qələbənin arxasında. Və onların güya ki, bayaqlar burada da deyildi, hiləcərliyi, bilicliyi, xəyanəti və s. Onlar öz iç üzərində çıbaq atdılar. Elə heç sinə demirəm, bir dənə bizim hörmətli prezidentimizlə, Ali Başkomandanla onların o baş nazirlərindən müqayisə eləmək dərəcəsi, heç eləmək adı çəkmək bərabər düz deyilə. Ancaq hər halda bir dövlətin rəhbərində o da. Onların arasındakı intellekt fərqindəyim, təhsil fərqindəyim, səvat fərqindəyim. Belə də bir xalqın nümayəndəsi bizim prezidentdir, bir xalqın da nümayəndəsi o. Bir xalq bu prezidenti seçib, bir xalq da o. Elə deyilmi? Yəni bu elə göz qabağında olan şeydir, bu xalqların münasibətidir əslində bir-birinə. Və mən də deyim, bir də təşəkkür edəsəm ki, fikrimi biraz da aydın çatdırıb ki, bu təkcə bizim Qarabağ torpaqlarında almaq yox, dünya cəmiyyətində erməni xalqının necə xalq olduğunu, onun rəhbərlərinin necə rəhbər olduğunu bildirdi. Və bundan sonra da o xalqa mən inanmıram ki, ayaq üstə durası, taqət tapası biz belə deyək, potensialı qalmayıb. Bu günləri biz tamaşadan danışdıq, teatr tamaşadan. Bu ilk olaraq özə, həm də məzmunca biraz qeyri-adi layihədir əslində. Bəlkə də onun bir qədər də onu ilk dəfə işləyən adamlar onu qəbul eləmiblər ki, tamaşa vasitəsilə əlbəl vətənpərvər. Ancaq nə qədər uğurlu alındı bunu, burada oturan, əyləşən insanlar da bilir. Bunu bir az da mən yaxında olduğu üçün daha yaxşı duyuram. Əsgər müəllim, vaxt gələcək, Allah qoysə, biz afişlərə baxacaq ki, Bakıda dram teatrında bizim qəlbimizə həsr olmuş bir dram əsəri var, ona dəvət olunur söz. Nə bilim, o dram teatrları rayonlarda səyyar tamaşaları olacaq. Ona dəvət olunursunuz, olunuruq. Bunlar Allah qoysa bizim qarşımızdadır. Ancaq hər bir vətəndaş kimi, hər bir insan kimi arxa cəbhədə, ön cəbhədə hərə öz vəzifəsini layiqincə yerinə yetirmək onun əsgər olduğu deməkdir. Onun vətənə xidməti deməkdir. Siz də bu xidmətdən şifaya qədər uğurdan istifadə edəcəksiniz, belə deyək. Özünü göstərdiniz. Burada bizim Qoşqarmalı övladlarımız var. Burada bu şagirdlər, mən bunları demişəm, onlar məktəbdə bizim övladlarımızdır. Evdə dədələrdən alardım. Bu uşaqlardan da yoxdur, Qoşqar müəllim. Mən bunların əlaçlarının toplantısını keçirdirəm. Əlaçıya onlar 10 nəfər, 20 nəfər. Burada görsən 100 nəfər gəlir ki, əlaçıya.
Onlardan bir iclaslarımız olur. Yukarı sınıf sahiplerinde xüsusi iclaslarımız olur. Biz Əlaz uşaqların valideynlerle görüşürdük. Bu yarın da sonra da online de olsa görüşeceğiz. Onlara valideynlere öz təşəkkür məktublarımızı yazırdı. Belə deyək. Bu uşaqların da hər birinə Əsgər bəy, biz təqdim edirik də uşaqlar, elə mi? Bəli, bəli. Artıq burada o işləyən hər bir uşağın sertifikatı var, hər bir uşağın məktəb tərəfindən belə deyək, təşəkkür məktubu var və s. və laf, belə deyək. Əziz uşaqlar, mən sizə çox sağ ol deyirəm. Mənim təbriklərimi evdə valideynlərinizə də çatdırın. Və sizin nümunəniz, böyük nümunə oldu. Eyni zamanda digər məktəbdə olan uşaqların çalışdılar ki, qoşuldular, layihənin iştirakçısı oldular. Onlara da ben söz təşəkkür bildirmək istəyirəm. Belə deyirlər, mən Qoşqar müəllim, biz müəllimi danışanda düz 45 dəqiqə danışırıq. Sonra 5 dəqiqə tənəffüs kimisinə danışar. Mən ancaq büyük bazar günü olduğu üçün, istirahat günü olduğundan o nitqimi çox uzun eləyəcəm. Ancaq ürəyində deyiləsiz sözlər qalıb Rəna müəllimə. Belə deyə də doymadım danışmaqdan. Ancaq vaxt imkan verir. Mən sizin hər birinizə təşəkkürümü bildirirəm. Əsgər müəllim, çox sağ olun. Yəni, layihələr görüşərək. Buyurun. Son qalı müəllim. Allah saxlasın. Təhsildə həmişə öz sözünüz demişsiniz. Gözəl rəhbərlik edirsiniz. Biz onun hər zaman duyuruq bunları və özümüzə rəhbər proqram kimi qəbul edirik bütün tapşırılarınızı. İndi isə sözü mən istərdim ki, bu uşaqların arasında ibtidai sinifi təzə adlayan bizim gözəl bir balamız var. Onun valideynlərin babasının təriflədiyindən təriflədiyi, dayılarının təriflədiyi, ancaq özü haqqında da bir kəlməyim, sonra sözü ona verim. Bu nazlıdır. Özü nazlı, düzdü, gözəl. Bu dərs əlat, ibtidai sinifdən təzə keçib 5-ci sinifə. Ancaq uğurları o qədər böyüdü ki, o qədər ürək genişdir ki. Bu, deməli, Skoda keçilən bədii gimnastika üzrə çempiondur. Neçə dəfə medallarla gəlib. Burada da bizim tamaşa istəyər hazırladığı tamaşada, istəyərsə də ümumi rayon üzrə hazırlanıqda da bu aparıcı, demək tamaşanın aparıcısıdır. Nazlıdır. Nazlı indi nətər onu aparıb desin və öz sözlərində desin. Buyur Nazlı, söz səndədir. Çox sağ olun Əsgər müəllim. Hörmətli tədbir iştirakçıları hamınızı salamlayıram. Azərbaycan Respublikası Təhsil Nazirliyinin keçirdiyi Təhsildə İnkişaf və İnnovasiyalar üzrə 4-cü qrant müsabiqəsi çərçivəsində qalib gəlmiş Natiq Bəkdiyev adına İsmayılı Şəhər 6 nömrəli tam orta məktəbin çağırışa qədərki hazırlıq müəllimi Manafov Əsgər Əmirxanoğlunun məktəblərdə teatr yolu ilə vətənpərvərliyin təbliği Səhnə qəhrəmanlarındır layihəsinin Teatr klubları özləri tərəfindən hazırlanan bir əsərin Füzayədi tamaşasında mən də iştirak etdim. Mən çox sevinirəm ki, bu layihənin əlsəyə gəlməsində mənim də rolum oldu. Bu layihə mənim üçün böyük dəyişiklik oldu. Vətənpərvərlik hissim daha da artdı və ən əsası, biz bu layihədə bir şəhid ailəsini canlandırdıq. Ümid edirəm ki, biraz da olsa şəhid ailələrinə təsəlli verə bildik. Məni bu layihəyə nümunə gördüyü üçün Təhsil Nazirliyinə, Əsgər müəllimə, Qoşqar müəllimə və başda qalib müəllim olmaqla məktəb kollektivinə öz təşəkkürümü bildirirəm. Sağ olun. Allah səni var eləsin. İndi isə sözü hamının dostu olan İstəyir məktəblinin, istəyir müəllimin, istəyir ictimaiyyətin. Hamıdır, nə ki onu Azərbaycanda, nə ki İsmailda, onu Türk dünyası tanıyır. Türk dünyasında öz sözünü demiş. Görkəmli xadim, İsmailli Xəbərlər qəzetinin faktoru burada Məhəmməd Dağlaroğlu iştirak edildi. Şaməd müəllim, sizi dinləyəm. Söz sizdə. Çox sağ olun Əsgər müəllim. Əvvəla tədbir iştirakçılarını, bizimlə üzbəyüz oturan, hətta üzlərini görmədiyim
şəxsləri salamlayıram. Bir həyatda və başladığı hər hansı bir işdə uğur diləyirəm. Deyilənlərin fəşarçılığa yol verməyə çalışmıram. Və qısaca demək istəyərdim ki, müzakirə olunan layihə günün vacib, yüksək əhəmiyyət kəsb edən məsələlərindən biridir. Bu kimi vətənpərvərlik yaşayan təlimlərin layihələrin nəticəsidir ki, 44 gün müddətində qəhrəman övladlarımız yağı düşmənin üzərində şanlı qələbə qazandı. Bu vacib sahəyə bundan sonra daha diqqətlə yanaşmalı, yetişən nəslin sevgisi, onun müdafiəsi ruhunda, tərbiyəsində çox diqqətli olmalıyıq. Bütünlükdə Azərbaycan xalqına, eləcə də bu mükəmməl layihənin təşkilatçılarına bir daha uğurlar diləyirəm. Əlbəttə, yaxşı iş, yaxşıların işidir. Əsgər müəllim, biz sizinlə həmişə qürur duyuruq, çünki siz işinizin əsgəri olaraq başlayırsınız və onu bir, necə deyərlər, sonda bir general kimi bir qələbə ilə başa çatdırırsınız. Mən vaxtın azlığından çox vaxt almaq istəmirəm. Bir daha inanıram ki, qarşıdakı günlərdə, qarşıdakı aylar və illərdə biz daha mükəmməl işlər görəcəyik. Çünki yağı düşmənindən azad etdiyimiz torpaqlarda quruculuq, həyata başlamaq, həmin torpaqları cana gətirmək məhz bizim işimizdir. Bu qələbəni qazananların, bizə bu qədər sevinci yaşadanların növbəti fəaliyyəti olacaqdır. Hər birinizə uğurlar dilirəm. Layihəni həmi dinləmişəm, tamaşanı, belə deyək, çox uğurlu alınıb. Çünki uşaq əməyi həmişə fərəhli olur. Çünki onlar bizim gələcəyimizdir. Onların bugün gördüyü balada bir iş səhər böyük bir uğurla təkrarlanacaqdır. Bir daha hər birinizə uğurlar dilirəm. Məni də bu layihəyə qatdığınız üçün və məni o qədər yüksək təqdim elədiyiniz üçün sizə təşəkkür edirəm. Çox sağ olun. Siz sağ olun, Şair. Sağ olun. Mən dostumdur. Mən çox sevinirəm ki, belə insanlarla mən dostluq edirəm. Onun yanında deyir, ot kök üstündə bitər. Onun nəvəsi oturub. O da Zeynəb xanım. Gözəl bir aktiv gəncdir. Aktiv bir gəncdir. Onun mən deməli, təqdimatlarına baxmışam. Hətta bu layihədə də o qədər aktiv olub ki, sonuncu tamaşanın olmanı özü öz boynuna götürüb. Mən verdim bütün qruplara ki, siz edin, görək kimdə yaxşı alınacaq. Elə birinci o təqdim etdi, mən də onu Qoşqar müəllimə göstərim, əla deyib durur. Qoşqar müəllim hər şeyə əla demir. Ancaq bu nə əla dedi. Zeynəbi dinləyək. Zeynəb, buyur, səndə eşdirik. Selam, bu da dinləyəm, xoşbət edirəm. Güman edirəm ki, digər iştirakçılar bu layihədə bir əsgərin şücaət adlı layihədə iştirak edən iştirakçıların hər biri də bu hissləri yaşayır. Bir əsgərin şücaət adlı tamaşa bizə vətənə olan sevgimizi daha da, demək ki, sizlərin sayəsində vətənə olan vətənpərvərlik hissimizi daha da gələcək nəsillərə, belə deyək, indiki dövrümüzdə və gələcək nəsillərə ötürdük biz bu layihə ilə. Ona görə də başda siz, Qoşqar müəllim, tərimiz, Şahmarov və məktəb kollektivimizə öz dərin təşəkkürümü bildirirəm. Çox sağ olun. Sağ ol, Zeynəb. Çox sağ ol. Sən də sağ ol. Yeni layihələrdə görüşənə qədər sizlə. O maraqlanıb, demişim, etvingdə qoşul, etvingdə sən çoxlu uğurlar qazanarsan. Yəni, orada da müəllimlərə onu yaratmaq üçün tövsiyə. İnşallah, sənin də uğurların bol olsun. Sağ ol. Mən burada mikrofonlar bağlayır ki, biz orada eşidə bilək. İndi isə sözü biraz gec qatıldı, ancaq o sözü əvvəldən deməlidir. Hamımızın dostu, məktəblilərin dostu, müəllimlərin dostu,
uzun müddət təhsildə öz sözünü demiş. Vətənpərvərli. Və istəyir, həmkarlar təşkilatının vəsaiti hesabına olur. Özünün hərəqi medallı bir müəllimlə sizi istəyirəm görüşdək edəm. Siz tanışsınız. Ancaq onun da ürək sözlərini eşitmək istəyərdik. Yəni, pandemiya şəraiti olduğu üçün hafizmə o heç uşaqlarla görüşə bilmir. İnşallah pandemiya qutaran olsa bu bizim kiçik qəhrəmanlarımızla biz görüşərik və onları biz inşallah Şuşa ekskursiya apararaq. Şuşadan ötə mən burnumu ucu görünür. Mən 1982-ci İsmailli İstehsalat Kombinatının orada tikiş sexinin işçilərini apardım. Hər dəfə o şəkilə baxanda bunu saxlaya bilmirdim. İsab olağı, zidur düzün, görməli yerləri. Doğrudan da Azərbaycan ürəyidir Şuşa. İndi isə tərəqi medallı, gözəl insan. Bu günlərdə onun ad günü olub. Yaşda yenə onu təbrik edirəm və Söz Hafiz müəllim verirəm. Buyurun, Hafiz müəllim sizə. Çox sağ olun, Əsgər müəllim. Mən də bütün layihə iştirakçılarını və sizlərin hər birinizi salamlayıram. Və bu gözəl layihəni sona çatdırmağınız münasibətində Əsgər müəllim sizə uğurlar arzulayıram. Mən deyim ki, uşaqlar da, yoldaşlar da, müəllimlər də hamısı bilir ki, Əsgər müəllim bizim hamımızın ən innovativ müəllimlərindən biridir. Və o qrant layihəsini bir neçə dəfə onun qalibləri olub. Sonuncu bu da bu layihədir ki, bunu da çox yaxşı şəkildə uğurla həyata keçirilib. Onun düz əvvəl hissəsində mən iştirak eləmişdim, amma çatmamışdım. Amma indi çox xoşadam ki, indi gəldi, çatdım. Mən bu layihə ilə təxminən tanışam. Və deyim sizə ki, Əsər müəllim, bu gözəl bir layihədir. Bunu uğurla başa çatdığınıza görə sizə uğurlar arzulayıram, təşəkkür edirəm. Və onu da hamı iştirakçılar da bilsin ki, bizim rayon təhsil şöbəsi və həmkarlar təşkilatının bircə qərarı ilə bizim qrant layihəsində qalib olan müəllimlərimizin deməli fəxri fərman və diplom və mükafatla biz təltif eləmişik. Onu bu yaxın vaxtlarda biz onun hər şey hamısının yiyələrinə çatdıracaq. Hər Allah qoysa bu məsələlər deməli bir qədər onlayn şəkildə olsa da biz çalışacaq ki, bilirsiniz ki, aparılan islahatlar artıq bu bizim həmişəki qaydada işləməyimizə bir şərait yaradır. Allah qoysa bunu görəcək. Mən axırıncı dediyiniz o təkliflə əlaqədar Əsgər müəllim qeyd edirəm ki, doğrudan da bu bizim bu dəqiqə hamımızın ürəyindən olan bir məsələdir. Nəinki bu qrant layihəsində qalib gələn o uşaqları, şagirdləri, müəllimləri. Eyni zamanda rayonumuzun mən söz vermişəm bütün təhsil işlərini Allah qoysa bu illər belə 2021-ci ildə o bilirsiniz ki, çox güclü islahatlar gedir, yaxşı quruculuq işləri də gedir və ən nəhayət bizim hamımızın arzusu Şuşanı görməkdir. Mən onu Allah qoysa Həmkarlar İttifaqının vəsaiti hesabına sözün ora hamımızın gedişatını təşkil edəcəm. Bunu mən sizə burada da söz verirəm. Allah qoysa, eyni zamanda o qrant layihələrini lap ayrıca necə istəyirsiniz, onu ayrı bir təşkil kimi, onu da təşkil edəyirik. Allah qoysa, buna imkanımız da var. Eyni zamanda biz də hamımızın ən böyük arzularından biridir. Və bu, deyim ki, sizə çox bu layihə ilə bağlı istər bu vətənpərvərlik sahəsində bizim İsmailim rayonumun təhsil sahəsinin təhsil işçiləri, ümumiyyətlə məktəblər çox böyük işlər görüb. Yəqin ki, Qalib müəllim onun haqqında məlumat verib sizə. Biz deməli rayonlarda o arxa cəbhənin deməli müharibə zonasına o əsgərlərə, o digər o deməli o hərbiçilərimizə köməyinə görə bizim rayon deməli bütün rayonlar içərisində ən birinci olub. Və o ən birinci olduğundan sonra orada isə ən yaxşı iştirak edən isə bizim rayonumuzun təhsil işçiləri olub. Və bununla bağlı bu yaxınlarda cənab başçı bizi yığdı. Bizim bütün təhsil işçilərimizi, eyni zamanda təhsil müəssisələrimizin hamısını və eyni zamanda Həmkarlar İttifaqı rayon təşkilatında bununla bağlı mükafatlandırdı. Yəni fəxri fərmanla qeyd elədi və orada bir daha qeyd elədi ki,
doğrudan da İsmailli rayonunun təhsil işçiləri, təhsil müəssisələri çox fəal iştirak ediblər burada. O cümlədə mən eşitdiyimdən görə burada məktəblər də çox fəal iştirak ediblər. Ona görə hamısına hər bir biz onunla bağlı bir deməli fəxri fərman da hazırlamışıq. Bu günlərdə onu bütün məktəblərə hamısına çatdıracaq və orada fəal iştirak edən insanlar eyni zamanda bütün o təhsil müəssisələri hamısı. Orada mən bilirəm ki, məktəblərin də payı var. Ona görə də onların da hər birinə xüsusi öz təşəkkürümü, öz minnətdarlığımı bildirirəm. Çox fəal iştirakçı və bu günlərim biz deyək ki, rayonumuzda bizim təhsil sahəsində işləyən çalışan işçilərimizin də bir neçəsi 20 nəfərə yaxın döyüş bölgələrində deməli iştirak edirdilər. Onlar da orada öz canı dilindən vuruşublar. Onlardan işçilərimizdən biri də Şəhər Üçsaylı Məktəbin müəllimi, Famil müəllim, hamımız tanıyırsınız. O şəhid oldu. Allah ona da rəhmət eləsin. Bütün şəhidlərimizə Allah rəhmət eləsin. Və onların eyni zamanda bu orada iştirak edən sizin məktəbdən o məzunları, eyni zamanda rayonumuzun digər məktəblərin məzunlarından çoxlu bizim qazilərimiz bu qayıdıblar bu harbədən. Onların bir neçəsinin biz bir yerdə sizin müəllimlərlə, əsgər müəllimlə, qalib müəllimlə bir yerdə onların hamısının gəlişini qarşıladıq, çox yaxşı. Və təxminən bir 100-ə yaxın rayonumuzda belə qazılar var. İndi bizim ən böyük müqəddəs borclarımızdan biri budur ki, həm o şəhid ailələrinə, həm də o gələn qazılarımızı heç birini diqqətdən kənarda qoymaq. İstəyir məktəblərimiz, istəyir o təhsil işçilərimiz, müəllimlərimiz, istəyir hamımız onlarla müntəzəm olaraq deməli diqqətli olmalıyıq, onlarla təmasda olmalıyıq və onların dərdləri ilə yeri gələndə onlara məktəblər kömək lazım olsa, onları da evlərində hansısa bir kömək eləmək lazımdır, onu da eləmək lazımdır. Nəysə, bu məsələlər çox yaxşı bizdə indi rayonda mərkəzləşdirilmiş şəkildə təşkil olunub. Bilirsiniz ki, cənab başçı bununla bağlı hər gün bir neçə gələn qazilərin hamısının evində olur, onlarla görüşlər təşkil edir. O cümlədən sizin məktəbin məzunları ilə görüşlər olub, onlarla xüsusi dərdi ilə, səri ilə tanış olur və onlara təmadı köməklər göstərir. Mən elə bilirəm ki, bu diqqətin içində biz də orada qırağda qalmamalıyıq, onlarla bir yerdə, onlarla təmasda olmalıyıq, hansısa bir köməklər lazım olanda göstərməliyik və ilə xərə. Bunlar sözsüz ki, bunlara hiç deməyə də ehtiyac yoxdur. Bunlar bizim rayonumuzun məktəbləri də, məktəbliləri də. Buna elə bir ki, hamısı bu ruhda böyümüş uşaqlardır, böyümüş şagirdlərimizdir, müəllimlərimizdir. Bunlar hamısı bu işə çox ürəkdən yanaşan adamlardır. Mən də bu çox danışmaq olar bununla bağlı, bu layihə ilə bağlı. Doğrudan da ən gözəl layihədir, vətənpərvər bir layihədir, vətəni sevmək bir layihəsidir. Və bu layihədə hamı iştirak edir. O cümlədən əsgər müəllim onun çox ürək dilinlə, yanısı ilə o məsələni hazırlayıb və geniş şəkildə o çatdırır şagirdlərə, müəllimlərə, bütün ictimaiyyətə. Bu özü də çox böyükdür. Buna görə də xüsusi şəkildə əsgər müəllim sizə də öz təşəkkürümü, minnətdarlığımı bildirirəm. Sizin məktəbin kollektivinə, başda qalib müəllim olmaqla bu məsələnin üzərində çox ürəklə, yaxşı təmasla yanaşırsınız və çalışırsınız ki, bu işdə bütün ictimaiyyətin hamısının xəbər olsun, olmalıdır da. Və bu yolda sizin hər birinizə uğurlar arzulayıram və buna yetdik. Gələcəkdə də hansı köməyə ehtiyac olacaqsa, mən yenə də bir həm özüm şəxsən, həm də bir həmkarlar təşkilatı sədri kimi həmişə hazıram. Çox sağ olun, təşəkkür edirəm, minnətdarım. Haqman, çox sağ olun. Allah sizin işinizə olan sağlı versin. Doğrudan da şəhidlər düşmən gülləsinə düşkələndə ölmürlər. Onlar ondanında ölürlər. Ona görə biz heç vaxt onları unutmayacağıq. Nə qazilərimizi, nə şəhidlərimizi olan valideynlər qarşısında baş əyirik. Əllərindən öpürük. Bu biz davam etdirəcəyik. Bu ən yaxşı nümunəsi ilə yenə İsmailli rayonunda. Biz bunları həmişə etmişik, bunu davam edəcəyik. İndi isə sözü mən istəyirdim ki, bir sualım direktor burada iştirak edir, Gündüz müəllim. Gündüz müəllim, buyurun, siz də eşitmək istərdik. Salamlayıram hər kəsi. Əsgər müəllim, çox sağ olun. Bugün sizin işığınıza yığışmışıq. Rayonumuzun ən innovativ
layihələrdə, yeniliklərdə həmişə öndə olan müəllimlərindən birisiniz. Layihə deyəndə, nə bilim, yenilik deyəndə ya da düşən müəllimlərdən birisiniz. Mən bunun özümdə şahid olmuşam, sizinlə bir neçə dəfə də iştirak eləmiş ki, layihələrin təltifində. Sizi birinci təbrik edirəm belə gözəl bir layihəyə görə. Həm bugünümüzlə üst-üstə düşən, bugünün tələblərini özündə əks etdirən gözəl bir layihədir. Bu layihə ilə biz də tanışıq, bizim məktəbin şagirdləri də Dilbər müəllimənin rəhbərliyi ilə bu layihədə iştirak elədi, təltif olundu. Təbii ki, təhsillə yanaşı tərbiyə də önəmlidir və vətənpərvərlik tərbiyəsi ən başda gəlir. Vətənpərvərlik tərbiyəsində isə bugün bizim üçün ən vacib olan məsələ bayaqdan çox gözəl sözlər deyildi, çox gözəl çıxışlar oldu. Təbii ki, onları təkrarlayıb çox vaxtınızı almaq istəmirəm, amma xüsusi olaraq onu qeyd eləmək istəyirəm ki, bəli, bugün vətənpərvərlik tərbiyəsində bizim igidlərimizin, qanlı vətən yolunda axıtmış şəhidlərimizin, sağlamlığını canlı riskə atıb vətən yolunda döyüşən qazilərimizin, bugün də vətənin keşiyində dayanan əskər və zabitlərimizin qəhrəmanlığının təbliğ olunması, onların daima diqqət mərkəzində saxlanması bu ən vacib məsələdir tərbiyə işində. Və həqiqətən də bundan sonra səhnə qəhrəmanların olmalıdır. Bugün biz Milli Televiziyada da o bayağı verilişlərin get-gedə azalması və onun yerinə qəhrəmanlarımızın artıq səhnəyə çıxmasının şahidi olur, amma arzu edərdim ki, bu müvəqqəti olmasın, daimi belə olsun, hər sahədə həqiqətən də səhnə qəhrəmanların olsun. Mən Qalim müəllim başda olmaqla 6 nömrəli məktəbin bütün kollektivini təbrik edirəm ki, belə bir uğura imza atıblar. Təbii ki, o kollektiv içərisində Əsgər müəllim belə gözəl bir uğurun başında dayanır, yəni bugünkü layihədən söhbət gedir. Amma kollektivin özü də, kollektivin rəhbərliyi də Qalib müəllim özünün, yəni bu işdə iştirakı bilirəm ki, nə qədər olubdu, nə qədər dəstək olubdu. Əsgər müəllim, sizə gələcək işlərinizdə uğurlar arzu edirəm və bundan sonra da həmişə sizi bax belə gözəl layihələrdə, qaliblər içərisində görək, hər zaman bax belə vətənpərvər ruhlu, hər zaman belə gənclərimizi vətənpərvərlik tərbiyəsində öndə gedən insanlardan biri kimi həmişə sizinlə fəxr edirik. Bir daha mənə söz verdiyinizə görə təşəkkür edirəm, uğurlar arzu edirəm, çox sağ olun. Çox sağ olun, dəyərli sözlərə görə. Siz də çox gözəl rəhbər edirsiniz. Böyük məktəblərdən bir nömrəli məktəbə. Sizə də uğurlar arzulayır. Sizin kollektivə uğurlar arzulayır. Həqiqətən də siz o Dilbər müəllimi təhsil bu işə Dilbər müəllimi çox aktiv iştirak elədi. İnanınız ki, o qədər məsuliyyətlə onlar iştirak edir. Nə ki onlar, siz özünüz də. Mən orada sertifikatları verdim. Siz onlar pandemi şəraitində olmaqla o rejimi pozmətilə siz o uşaqları elə yüksək səviyyədə təqdim etdiniz ki, mən elə də istəyirdim, onu da etdiniz. Çox sağ olun bir də. İndi sizə sözü, mən iki sayılı məktəbin direktoru burada iştirak edir, Ramil müəllimi vermək istəyirəm. Buyurun, Ramil müəllim. Ramil müəllim. Pandemiya ilə əlaqədar biz bir-birimizi az görürük. Bax, bu da bir imkandır ki, biz görüşürük. Hər birinizə salamlayıram. Əsgər müəllim sağ olsun ki, bu layihə ilə belə bir tədbir hazırladı və biz bir-birimizi görürük, səsimizi eşidirik, yeniliklərdən xəbərimiz olur. Əsgər müəllim haqqında istəyirəm bir-iki kəlmə deyim. Əsgər müəllimi çoxdan tanıyıram. Bütün fəaliyyətində pedagoji fəaliyyətində həmişə onu biz öndə görmüşük, irəlidə görmüşük. İlin ən yaxşı müəllimi, ondan sonra Şahin komandasının respublika yarışlarında, müsabiqələrində həmişə birinci, ikinci yerləri rayonumuza gətirib. Ondan sonra elektron o müsabiqələr keçirilirdi. Elektron təhsil müsabiqəsində qalib
vesaire. Bunları saymakla mənə elə gəlir ki, qutaran deyil. Və bugün biz əskər müəllimi artıq bir bu müasir dövrə uyğun bir layihənin rəhbəri kimi öz də respublikada qalib gəlmiş bir layihənin rəhbəri kimi görürük. Təbrik edirəm ilk növbədə əskər müəllim sizi. Sağ olun, var olun. Siz öz fəaliyyətinlə gənc müəllimlərimizə, xüsusən vətənpərvərlik sahəsində çalışan müəllimlərimizə, pedaqoqlarımıza bir nümunə göstərirsiniz, xüsusən bu layihə vasitəsilə. Mən çox şadam ki, layihədə iki saylı məktəbin həm təşkilatçı müəllimi, Təranı müəllimə iştirak elədi, fəal və şagirdlərimizdən də səhv eləmirəmsə, üç nəfəri bu layihədə qalib iştirak elədi və onlar sertifikatla mükafatlandırıldı. Biz o şagirdləri də təbrik elədik, onlara da uğurlar dilədik və 6 nömrənin məktəbin uğurları bizi çox sevindirir. Qalib müəllim burada iştirak eləyir. Mən Qalib müəllimə də öz minnətdarlığımı bildirirəm və bu il pandemiyanın necə deyirlər, çox ziyanını görürük, amma pandemiyanın belə deyim də bir xeyri mən nədə gördüm. 6 nömrəli məktəbin kollektivi ilə biz yaxından tanış ola bildik. O kollektivi mən yaxından görə bildim. Bir binada biz bir ayın yarım ayda belə deyək ki, fəaliyyət göstərdi və mən o kollektivin işə münasibətini gördüm. Biz o kollektivdən də çox şeylər öyrəndik. Həm qali müəllimin fəaliyyətindən, həm o pedaqoji kollektivin işə olan o can yanğısın, o xoş münasibətin mən bir daha gördüm və o kollektivdən də biz çox şeylər öyrəndik. Mən bir daha qali müəllim sizi də təbrik edirəm. Bu həm də 6 nömrəli məktəbin uğurudur, əskər müəllim. Bir daha sizi təbrik edirəm və inanıram ki, gələcək illərdə də bax, sizin belə uğurlarınızın biz çox şahidi olacaq. Sağ olun, mənə söz verdiyinizə görə minnətdarı bildirirəm. Sağ olun. Çox sağ olun, çox sağ olun. Allah sizdən razı olsun. Sağ olun. Allah, belə deyək, sizin də məktəbə uğurlar arzulayır. Çox fəal uğurlarınız oldu. Sağ olun. Fəalına da can yandırdı. Həqiqətən də siz... Biz təlimləri bazar günləri etdik. Bütün işlərini gücdən atdılar, gəldilər, oturdular, təlim keçdilər. Onlar da təlim keçdilər. Bu deməli, layihədə həm müəllimlər təlim keçdi, həm uşaqlar təlim. Müəllimlər çox ayrı təlim keçdi ki, o klubların nətər yaratsınlar. Gələcək fəaliyyət. Bu artıq bu qoyuldu, təməli qoyuldu. Və gələcək də artıq o uşaqlar olsa da hər şey bacardılar. Bir-bir təqdimatlar edirlər. Yaxşı çıxışlarım görmüşü şəhər məktəblərim. Və bu nasıl yaxşı davam edəcək inşallah. Sağ olun, sizə uğurlar arzulayırıq. Sizin və sizin kolektivinizə. Orada bizdə Mustafa var. Mustafa orada şəhid qardaşın rolunu aparıb. Bazı qardaşdır. İstərik onu da deyiləyək. Görək onun da nə sözləri var. Çox şirin uşaqdır. Buyurun, Mustafa, buyur, eşitirsən. Salam, mən ilk öncə teatrdə canlandırdığım sözləri xatırlatmaq istəyirəm. Sizin də sıranız olacaq. Nə gözəl, çox həyəcanlı olardı. Bəli, qardaş, qalq gəl burada birlikdə top oynayaq. Bəcə çocuklardan mütəyyət verilər, çocuklar da vermir. Qardaş, indi sən bir də qayıtmayacaqsan. Qardaşım, indi sən də tarlayacaq, məsumumuzu əkməyəcək. Qardaş, bir də sənlə baxımıza getməyəcək. Qardaş, məni hiç indində gəzdirməyəcəksən. Nə vaxt gələcəksən, qardaş? Mən bu tamaşada Şəhid Əsgər Məmmədin qardaşı Əli rolunu canlandırıram. Mən bu tamaşa sayəsində çoxlu məlumatlar öyrəndim.
Bu tamaşa bizim kimi az yaşlıların vətəninə sadiq və layiqli yetişməsinə bir mesaj verir. Belə bir tamaşaya görə təhsil şöbəsinə layihə rəhbəri Əsgər müəllimə, Qoşqar müəllimə, məktəbimizin direktoru Əhməd Ağa müəllimə, məktəb teatr klubunun rəhbəri Mətanət müəllimə təşəkkürümü bildirirəm. Yoldaşlarıma və dostlarıma da bunlardan arzulayıram. Sağ ol Mustafa, sağ ol, var ol sən, maşallah. Ne gözəl bizim evladlarımız. Üçünün məktəbində kimsə var mı, çıxış eləmək istəyən var mı? Əsgər müəllim, olar bir neçə kəlmə deyim. Olar, buyurun, buyurun. Bağışlayın ki, yəni vaxtınızı alıram. Ancaq nə vaxtı belə bir görüşün həsrətində idik. Həqiqətən də bu çox bizə ləzzətli bir iş oldu. Yəni təhsilimizin flaqmanları olan şəhər məktəblərinin nümayəndələrinin çıxışları, onların işləri bizə fərəh verdi. Eyni zamanda Ezopun bir təmsilini xatırlayıram ki, yəni bu eksotikada şəhər 6 nömrəli məktəbinin də öz xüsusi rolu var. Və Ezopun bir təmsilini xatırlayıram ki, şirlə tülkü söhbət edirlər, tülkü şirə gülür, deyir ki, mənim 5-6 balam olur, sənin yalnız bir balan olur. Onda şir gülərək deyir ki, mən tülkü yox, şir doğuram. Həqiqətən də, yəni, ne deyirlər, bu məktəbin uğurlarının içərisində şir səviyyəsində olan işlərimiz daha çoxdur. Buna görə də bu bizə fərəh verir. Təhsilimizə tövbə olan bir fərəhdir. Böyük bir tövbədir. Bütün kollektivə minnətdarlığımızı bildiririk. Qalib müəllimə də bir zarafatyana bir söz demək istəyirəm. Qardaş, o vaxtı bizim məktəbi qutaranda tarix müəllimimiz dedi ki, Mirzə Əliyevlər qutardı, məktəbin dadı duzu qaçdı. İndi görürəm ki, burada əksəriyyət Mirzə Əliyevlərdir. Ona görə də xahiş edirəm, o məktəbi Mirzə Əliyevlərdən xali eləməyin. Onları daha da çoxaltın ki, sizin işiniz daha fərəhli alınsın. Hər birinizə böyük müvəffəqiyyətlər arzulayıram. Siz başda olmaqla 1 nömrəli, 2 nömrəli, 3 nömrəli, 4 nömrəli, 5, 6, ham 7, lap yeri düşəndə 8 də. Və bu fərəhli işdə, belə fərəhli işlərimiz çox olsun ki, biz belə bir fərəhlə zəfər qələbəsindən sonra öz zəfər qələbəmizi belə qeyd eləyək. Hamıza müvəffəqiyyətlər arzulayıram. Çox sağ olun. Çox sağ olun Rəna müəllimə. İndi isə sözü istəyirəm o rolda bir dəqiqə Şəhər 4 növə məktəbinin direktoru gördüm burada Şəbnəm müəllimə. Şəbnəm müəllimə haqqında çox sözlər demək olar. Ancaq onu deyim ki, mən tələbəmdir. Çox vətənpərvərdir, çox cəvakeşdir. Makarenka məktəbdən belə deyəlim. Mən çətin uşaqlar o təhsil alırlar orada, onlarla görür. Və orada görünən işdir. Mən girdim olan foyasına, məktəbin foyasına. Bütün şəhidlərin şəkilləri öyüdü və belə asırlar. İnsana ne kadar büyük vətənpərvərlik olan. Sağ olun Şəbnəm müəllimə. Buyurun, söz sizlədir Şəbnəm müəllimə. Eşidək sizi. Çox sağ olun. Əlçəl müəllim, mənə də söz verdiyiniz üçün sizə xüsusi təşəkkürümü bildirirəm. Əziz həmkarlar, sevimli şagirdlər və dəyərli layihə iştirakçıları hər birinizi salamlayır və xoş gördük deyirəm. Məndən öncə qeyd olunduğu kimi 44 günlük Qarabağ müharibəsi bizim tariximizə xüsusi yazıldı və çox şükür ki, biz bu müharibəni zəfər ilə, qələbə ilə sonlandırdıq və bunun üçün burada da xüsusi əməyi olan cənab prezidentimiz, Ali Baş Komandanımız və o cümlədən əsgərlərimizə xüsusi təşəkkürlərimizi, xüsusi minnətdarlığımızı bildiririk və xeyirli şəfalar arzulayıram. Və biz, onu da qeyd edeyim ki, bizlər də arxa cəfədə, yəni həmişə istəyir ön cəfə, istəyir arxa cəfə, həmişə vətənin müdafiəsində hazır olan bir əsgərik. Yəni
Və biz 44 günlük müharibədə əzmkarlığımız və birliyimizlə bunu bir daha göstərmiş, bir daha sübut etmiş olduq. Və bunun da ən gözəl nəticəsi bugünkü layihədir ki, Əsgər müəllimin layihəsi uğurla həm başladı, həm bugün sona yetdi. Bu münasibətlə Əsgər müəllimi səmimi qəlbdən təbrik edirəm. Bu cümlədən İsmail Şəhər 6 saylı tam orta məktəbinin rəhbərliyin, Qalib müəllimi, mənim zamanla direktorum olmuş. Sizdən hər birinizi təbrik edirəm, uğurlar diləyirəm. Bugün layihə və Əsgər müəllim haqqında danışmaq mənim üçün həm çətin, həm də qürur vericidir. Qürur vericidir ona görə ki, yəni bizim məktəbin az kontingenti olmasına baxmayaraq Əsgər müəllim bu seçilən və layihədə iştirak edən şagirdlər arasında bizim məktəbi də seçibsə nə xoşbəxt mənə. Bu yüzden sizlere yani teşekkür ediyorum. Çetin ise ona göredir ki bir bugün ben burada bir müəllim kimi, bir həmkar kimi, bir rəhbər kimi dəvət alsam da ancaq mən öz müəllimimin qarşısında həmçinin Qalib müəllimi də gördüm. Səxavət müəllimi, yəni öz müəllimlərim qarşısında söz demək həqiqətən də mənə çox təsirli. Əsgər müəllim haqqında, yəni bu layihə haqqında nə qədər xoş sözlər desək, yenə də sözlər aciz qalır. Əsgər müəllim, yəni əsl müəllim, əsl şəxsiyyət, yəni əsl vətənsevər vətəndaşdır. Yəni Əsgər dəyərli müəllimim, siz bizim qürur yerimiz, gələcək nəsillərə əsl nümunəvi şəxsiyyətsiniz. Bizim yani mən qürurla deyə bilərəm ki özgüvənliklə nə yaxşı ki mən Əsgər müəllimin şagirdiyəm. Yəni bunu qürurla deyə biləcək qədər gücüm var. Və sonda isə layihədə yəni təlimçi olaraq Qoşqar müəllimi görmək, yəni onun təlimində çox iştirak eləmək istəsəm də ancaq bu gün Qoşqar müəllimi belə virtual olaraq gördüm və salamlayıram, xoş gördü deyirəm. Qoşqar müəllimin bugünkü təlimdə iştirakı bu layihənin daha da uğurlu, məhz yəni uğurlu olmasına ən gözəl tərəflərindən biridir. Bu şəraiti yaratdığı üçün Azərbaycan Respublikası Təhsil Nazirliyinə və İsmaili rayon təhsil şöbəsinin rəhbərliyinə, o cümlədən 6 saylı tam orta məktəbin direktoruna minnətdarlığımı bildirirəm. Uğurlar arzulayıram. Bayaq da qeyd elədim ki, bizim məktəb şagirdlərimizin sayı azdır. Ancaq çoxun içində şagird seçimi eləmək daha rahatdır ki, az şagirdlərlə çox iş görmək bizə təsirini yaratsa da, mən bizim təşkilatın müəllim Müşfiqə müəlliməyə xüsusi təşəkkürümü bildirirəm ki, var gücünü səfərbər edib kömək etməyə çalışdı, işlək eləməyə çalışdı. Və sizə minnətdaram ki, həmin sertifikatları alanların içərisində bizim məktəbi kənarda saxlamadı. Sizi də qiymətləndirdi, sizi də o gözəl dəyərə layiq bildiniz. Hər birinizdə minnətdaram, uğurlar arzulayıram. Diqqətiniz üçün də təşəkkür edirəm. Çox sağ olun. Çox sağ olun. Məlumat üçün deyim ki, hörmətli müəllimlər, Şəbnə müəllimin Salih məktəb olaraq layihəni qalibi gəlib. İşte, o məktəb qalibi olanda, yəni ki, oran məktəbin direktoru onu idarə edir. Bu yöndə də sizə uğurlar arzulayıram. Çox gözəl. Sizin bir təliminizdə mənə iştirak elədim. Mənə çox xoş oldu. Bu yolda sizə uğurlar arzulayıram. Ən xoş arzularımı bildirirəm. Sağ olun, Şəbnəm bəy. Yaxşı. Bir ki, mən tələbələrim olub. Allah sizdən razı olsun. İndi isə sözü mən istəyərdim, əfsanəyə verirəm. Ana rolunu aparıb, bizim əfsanə. Səni dinləyək. Çox sağ olun, Əsgər müəllim. Bu layihədə iştirak etdiyimə görə Qoşqar müəllimə də sizə də təşəkkürlüyümü bildirirəm, həmçinin təhsil şöbəsinə, təhsil nazirliyinə. Əslində layihəyə başlayanda ananın sözləri mənə xoş gəlməmişdi, çünki oğlunu əsgərliyə göndərmək meylində deyildi. Ancaq dərhal sonra ananın fikirləri dəyişdi və oğluna bu sözləri deyəndə mən özüm də təsirlənmişdim. Bu sözü dedi ki, övladlarımın sevgisini və vətən sevgisini tərəzinin iki gözünə qoydum və ölçdüm. Övladsız yaşaya bilərəm, amma vətənsiz yaşaya bilmərəm.
analıq haqqın sənə halal olsun. Bu sözlər Azərbaycan qadınının öz oğlunu, öz övladını vətəni uğrunda döyüşə göndərmək və burada heç düşünmədən onu qurban verməyə belə razı olduğunu sübut edir. Mən özüm də fəxr edirəm ki, nə yaxşı ki, Azərbaycanlıyam və nə yaxşı ki, valideynlərimiz biz vətənpərvər biri kimi böyüdürdü. Bu layihədə iştirak etdiyimə görə və bu layihəyə məni layiq gördüyünüzə görə Qoşqar müəllimə də sizə də təşəkkürlüyümü bildirirəm. Çox sağ olun. Sağ ol, Arsana. Sən orada obraz yaratdın. Burada nəsə yaratmadın, kəri ola girəydin burada da. Ona görə ki, çox yadda qalan obraz oldu. Həqiqətən şəhid ailəsində, şəhidin anasının o səsin, həyəcanın, duyğuları sən əks etdirə bildin. Halal olsun sənə. Sənə həyatda uğurlar arzulayıram. Burada elbirləm 5 saylı məktəbdən, ya 6 saylı, 7 saylı məktəbdən burada Çimnaz müəllimə, buradasınız mı? 5 saylıdan kimsə varsa buyursun. Çimnaz müəllimə, buradasınız mı? Bəla gördüm. İndi yaxşı. Onda biz bu webinarı yitirmək üçün Qalib müəllimə söz verək. Qalib müəllim çıxış etmək istəyir. Qalib müəllim, eşdirik sizə. Qalib müəllim, mənə dediniz, yoxsa kimi ayrı adam dediniz? Sizə, Qalib müəllim, sizdir. Mən elə bildim, bu uşaqlar nə yaxşı danışırlar, Əsgər müəllim. Nə gözəl uşaqlar hazırlaşdı. Bax, bu istedadları tapmaq, aramaq, üzə çıxartmaq, bax, bu deyə çəməlim. Məlum yoldaşlar, bax, görün, o əfsanənin sözləri elə bir şey, bir akademik, bir əbəşlər artısı sözləridir orada. Onu necə ifadə edir, necə dedi. Elə o nazlının da, o üçün, mən çox istəyərdim ki, bu o uşaqların hamısını dinləyək. Ancaq indi bəlkə də vaxt imkan vermir. Mən bayaqları bu yoldaşlardan üzr istəyirəm. Birinci şair dedi üçün buradadır. Mən onu görməmişdim, şair. Mən sizə təşəkkür edirəm. Ürəkdən təşəkkür edirəm. Sözün haqqınızda nə deyilsə azdır. Ancaq sözün hələ bizdə çox borcunuz var. Çox şeyə borcunuz var. Allah sömür versin. Onları bizə də çatdırasınız. Hafiz müəllim, mən sizə təşəkkür edirəm. Mənim əziz dostum, qardaşım, bu sağa gün 63 yaşın tamam oldu. Peyğəmbər yaşlı deyirlər. Allah sən həmişə var eləsin. Həmişə müəllimin arxasında ayağı olmuşsan. O bir daha, belə deyək, ömrün axırına kimi o səmimiyyəti səndən Allah almasın və uzun ömrü şərəflə razılayıram. Gündüz müəllim, Ramin müəllim buradadılar. Qoşqar müəllim, bizim məktəbi Allah işlərin avan deyəsin, hörmətli prezidentimizin göstərişi ilə sökülüb yerində təzə bina açılır, bir möhtəşəm bina açılır. Bu hörmətli başçımız Nahid müəllimin və hörmətli rəhbərimiz Rövşən müəllimin təsifi ilə doğan şeydir. Elə buradan mən bütün kollektiv adından onların özlərinin təşəkkürünü bildirirəm. Bu pandemiya dövründə bir müddət biz Ramil müəllim bayaq dedi, biraz da şişirdi. Ramil müəllim təşəkkür edirəm sizə. Gündüz müəllimə o qədər zəhmət edirmiş ki, biz o uşaqlarımız o məktəblərdə paylaşıb, bir səsi 3 nömrəli məktəb paylaşıb. Yeri gəlmişəm, belə deyək də, göstərdikləri o qonaqpərvərlik deyilmiyim de ona, elə əsl vətənpərvərlik o uşaqlara göstərdiyi, müəllimlərə qoyduğu hörmət qarşısında mən baş əyirəm. Gündüz müəllim, Ram müəllim. Allah qoysa, o təzə məktəbdə sözün hər bir üçün bir otaq ayıracaq. Nə vaxtsa siz uşaqlar gəlib orada dərs deyə biləcəksiniz. Sizlərə eşq olsun. Şəhərdən sağ ol. Belə deyək də, dəyər verdiyinizsən, ancaq sən özün bir məktəbin direktoru olsan, sözsüz ki, sözün uğurlarınızdan biz də sevdirik və həmişə, belə deyək, mənə bilir ki, burada əyləşən adamların rəhna müəllimə deyim, bayaqları, mən bu sözləri əslində Qoşqar müəllimə işitdirmək istəyirəm. Qalan burada ki, otan adamların hamısı bizim ümumiyyətlə təhsil şöbəsinin işlərinin bir-birinə münasibətini çox yaxşı bilir. Bizim insanın hörmətli olması üçün bu bir meydandır. Hər bir kəs hansı nüfuzu hörməti qazanıbsa, onun iş yerində işə münasibətdən qazanıbdır. İndi evdə hörmətə saxlayan olubsa, olub. Olmayıbsa, evdə də hörmət olubdur. Yəni, burada bu dinləyən adamların, iştirak edən adamların, orada Ruslan müəllimi görürəm, danışmadı, Dilbər müəllimi mən bunda görürəm. Çox sağ olun, burada iştirak edirsiniz.
belə deyək, yəni adı səhv edən başqa adamlar varsa, yenə üzr istəyirəm, səhv edə bilərəm. Əsəm əlim, sizin də hələ bu təhsilimizə çoxlu borcunuz var. Onları siz, Allah görsə, sizə Allah can sağlığı versin, onları verməlisiniz, qaytarmalısınız. Onu siz borcu almamışsınız, hələ öz-özlüyündən borçlu qalmışsınız. Siz onları mütləq Allah ömür versin, daha böyük uğurlar üzrə gözlürük və sizə çox ümidli, mən bir məktəb rəhbəri olaraq sizə çox ümidlə baxıram ki, hələ siz gələcəkdə daha uğurlu işləriniz olacaq, olmalıdır da Allahın köməkliyi ilə. Mən iştirak edən əziz uşaqlarımız, çox sağ olun. Çox sağ olun. Bax, buradakı müəllimlərimizə, mən bir də ona görə təşəkkür edirəm ki, siz iki uşaqları üzə çıxartdı. Siz o rolları apardınız. Gələcəkdə Allah qoysa siz böyüyəndə, bilirsiniz, onlara baxarsınız. İndisi kimi vaxt deyil. Artıq bunlar şəbəkələrdə yerləşiblər. Allah qoysa siz 10 ildən, 15 ildən, 20 ildən sonra siz öz övladlarınıza göstərərsiniz ki, mən məktəbə belə oxumuşam, belə çalışmışam. Bu həyat sözünüzə gülübdür. Biz çox ağırda səymişik. Allah sizə göstərməsin. 30 il bir Qarabağsız vətənsiz də belə deyək, torpağı içsi bir insana kimi yaşamışıq. Ancaq siz, belə deyək, daha xoşbəxt həyat arzulayıram. Bayaq dedim, yenə içimdə sözlər tamamlanmır, yenə yarımçıq qalır. İştirak edən hər bir insana özlərinə təşəkkürümü bildirirəm. Əsəm əlim, həmişə başınız olsun, üzrəq olsun. Var olasınız. Çox sağ olun, sözlər üçün, fikirlər üçün. Hamısına diqqət yetiririz. Allah sizi var eləsin. Həqiqətən də bu xoş günlərdə yaşayırıq. Cənab prezidentimizin sayəsində, onun sayəsində biz artıq başımızı tik tuta bildik. Biz papaqlarımızı yaxşı başımızda yerini tapıb düzəldə bilirik. Yəni ki, inşallah bu quruculuq, gələcəkdə quruculuq işlərində də biz fəal çalışacağıq, iştirak edəcəyik. Təhsildə təhsilə də dərdim o gündə deyildi. Dəmir yumruq olsun, yəni birlik olsun, genlik olsun, tərəqqi olsun. Yəni bilirsiniz ki, iqtisadiyyatın tərəqqisi, bax, bu düşmən gəlmək hamısı elmdən gəlir. Nə qədər elm güclü olarsa, bir elə də biz güclü olarıq. İstəyir bütün sahələrdə. Bu yolda hamımıza uğurlar arzu edirəm. Bəlkə ola bilsin, Qoşqar müəllim söz demək istəyirsə, buyursun, ola bilsin ki, eşitmək istəyirdi, biz deyə bilmədik. Bəlkə yenə ürək sözləri var. Buyursun, Qoşqar müəllim, eşitirik sizə.